Tədbir iştirakçıları əvvəlcə ümummilli lider Heydər Əliyevin Quba şəhərinin mərkəzi meydanındakı abidəsini ziyarət edib, önünə gül dəstələri düzüblər. Prezident Administrasiyasının Millətlərarası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin təşkilatçılığı ilə keçirilən tədbirdə Quba, Qusar, Xaçmaz, Şabran, Siyəzən və Xızı rayon icra hakimiyyəti başçılarının müavinləri, dini işlər üzrə komissiya sədrləri, dini qurumlarla işin təşkilatçıları, hüquq mühafizə orqanlarının, mədəniyyət, təhsil, gənclər və idman nazirliklərinin, dini qurumlarla iş üzrə dövlət komitəsinin yerli qurumlarının rəhbərləri, bələdiyyə sədrləri, ziyalılar və din xadimləri iştirak ediblər. Heydər Əliyev mərkəzində keçirilən zona müşavirəsində Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxış edərək tədbirin əhəmiyyətindən danışıb, rayondakı dini durum haqqında məlumat verib. Bildirib ki, tədbirin keçirilməsində əsas məqsəd dövlətimizin multikulturalizm və dövlət-din münasibətləri sahəsində əldə etdiyi nailiyyətləri bölgə ictimaiyyətinin diqqətinə çatdırmaq, həmçinin bölgədə etno-siyasi və dini durumla bağlı mövcud vəziyyəti yerində öyrənmək, sözügedən sahədə dövlət qurumları arasında koordinasiyanı gücləndirmək, bu istiqamətdə həyata keçirilən dövlət siyasətinin, eyni zamanda Prezident Administrasiyasında təsdiq edilmiş fəaliyyət planlarının icra vəziyyəti ilə tanış olmaqdır. Müşavirədə məruzə ilə çıxış edən Azərbaycan Respublikası Prezident Administrasiyasının Millətlərarası Münasibətlər, Multikulturalizm və Dini Məsələlər Şöbəsinin müdiri Etibar Nəcəfov bildirib ki, Azərbaycanda etnik-mədəni müxtəlifliklər əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş və müasir dövrdə Prezident İlham Əliyevin uğurla həyata keçirdiyi multikulturalizm siyasəti vasitəsilə tənzimlənir. Azərbaycan multikulturalizmi dövlət siyasəti kimi qəbul edən nadir ölkələrdəndir. Multikulturalizm etnik, irqi, dini və mədəni müxtəlifliklərin tənzimlənməsinə yönəlmiş bir siyasət kimi assimilyasiya siyasətindən fərqli olaraq milli azlıqların etnik-mədəni dəyərlərinin ləğv edilməsinin qarşısını almaqla bu dəyərləri qorumağa çalışır. Həmçinin izolyasiya siyasətindən fərqli olaraq milli azlıqların etnik-mədəni dəyərləri ilə tütul etnosun etnik-mədəni dəyərlərinin bir-birinə qarşılıqlı təsir etmələri üçün lazımi şərait yaradır. Eləcə də milli azlıqların yaşadıqları cəmiyyətə inteqrasiyası üçün əlverişli imkan təklif edir. Etibar Nəcəfov məruzəsində qeyd edib ki, ölkəmizin xarici siyasətinin əsas istiqamətlərindən biri dünyada mədəniyyətlər arası və sivilizasiyalar arası dialoqun təşviq olunmasıdır. Bu istiqamətdə ölkəmiz böyük uğurlara imza atıb. Paytaxtımızda keçirilən dünya mədəniyyətlər arası dialoq forumları, Bakı beynəlxalq humanitar forumları, dünya dini liderlərinin sammiti, eləcə də Birləşmiş Millətlər Təşkilatı Sivilizasiyalar Alyansının 7-ci qlobal forumu bu uğurların əyani sübutudur. Müşavirədə digər çıxış edənlər qeyd ediblər ki, Azərbaycan Respublikasında dini etiqad azadlığı möhkəm hüquqi normativ əsaslara malikdir. Eyni zamanda dövlətimiz dini etiqad azadlığının təmin olunması sahəsində böyük işlər görür. Lakin radikal ekstremist qruplaşmalar öz çirkin əməlləri ilə buna kölgə salmağa çalışır, həmçinin ölkədəki ictimai-siyasi sabitliyi pozmağa cəhd edirlər. Belə cəhdlərin qarşısı həmişə qətiyyətlə alınıb və gələcəkdə də alınacaqdır. Bu zona müşavirəsinin əsas məqsədi, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş və müasir dövrdə ölkə prezidenti cənab İlham Əliyev tərəfindən uğurla həyata keçirilən multikulturalizm siyasəti, Azərbaycanda dövlət-din münasibətləri, ölkədəki etno-dini, mədəni müxtəliflərin tənzimlənməsi sahəsində qazanılan nailiyyətləri ölkə ictimaiyyətinə, bölgə ictimaiyyətinə çatdırılmasıdır. Bununla yanaşı, bölgəyə dair etno-siyasi dini durumun təkmilləşməsi ilə bağlı müəyyən tövsiyələr təqdim olunmuşdur.